Salam əzizlərim. Hamınıza salam verirəm. İnsanların sərin və ya xəyalın haqqında düşünmüşləri səni heç vaxt narahat etməməlidir. İnam, onlar jeştirliklər sənə bunun mümkün olmadığını hesab edəcəklər. Çünki özləri bunu görməmişlər. Onlar üçün bu kifayətdir. Anla ki, tarix yalnız öyrənmirlər. Eyni zamanda o yazılır və məsxəll xəyal etməkdən qorxmayan insanlar tərəfindən yazılır. Sən öz özünə söz verməlisən ki, bunu həyata keçirəcəksən. Sona çatana qədər təslim olmayacaqsan. Bütün etirazları rədd edəcəksən. Heç vaxt məyus qalmayacaqsan. Ruh yüksəkliyindən məhrum olmayacaqsan və düşünməyəcəksən ki, lənət şeytana, tunelin sonunda bir işıq görmürəm. Belə bir halın da proqramın bir hissəsi olduğunu boşa düşmərsən. Fiziki cəhətdən zəif bir insanın əzrlərini məşq etdirərək güclənə biləcəyi kimi, xassiyyəti zəif olan insan da düzgün düşüncə tərzinə inkişaf etdirərək öz təməlini gücləndirə bilər. Zəiflikdən yaxa qutarsan və hər şeyə hədəflərin nöqteyi-nəzərindən baxsan, məğlubiyyəti yalnız uğurun növbəti mərhələsini görən cesur bir şəxslərdən biri olacağsın təəccüb edəcəksən. Amma bu cür insanlar hər hansı şərtlərə razılaşsalar, onlar öz xeyirlərinə əşləməyə vədadar etməyə müvəffəq ola bilirlər. Az şeydən keçən bir insan təbiq olaraq az şey əldə edəcək. Çox istəyən bir şəxs isə bilir ki, bu yolda bir çox şeyi qurban vermək lazım olacaq. Sabah yerinə yetirməyə başlayacağın əməllər sənin həyatını dəyişdirəcək. İnsanın irəliləməsinin əsas tərkib elementi intizamdır, nizamdır. Əgər sənin diqqətini doğru şeylər cəlb etdirsə, hesab elə ki, işin bitdi. Əylənməyi başqalarından fərqli olaraq özünüzün etməli olduğunuz şeyi etməyə məcbur edə bildiyiniz üçün xoşbəxt olmağı öyrənin. Zövq almağı digər insanlardan fərqli olaraq özünün yerinə yetirəcə şərh şeyi etməyə məcbur edə bildiyin üçün xoşbəxt olmağı öyrənin. Bəli. Bu iş çətin, hətta lap çətin olacaq. Lakin sən də xəyalını həyata keçirmək üçün bundan az çalışmayacaqsan və bütün var olan gücünlə bu yolda işləyəcəksən. Var olan gücünü bu yolda sərf edəcəksən. Özünü əldən düşmüş halda hiss edəndə sən artıq başa düşəcəksən ki, bu işin bu qədər zəhmət tələb etdiyini. Sən də oradan da bilirdin. Artıq tərk edəcəksən ki, sən hazırsan. Deyəcəksən ki, mən hazıram. Mən bacararam. Mən buna layiqəm.